Ermənistanın yeni hökuməti Rusiya prezidenti Vladimir Putinin İrəvana səfərinə güclü hazırlaşır. Həm rəsmi tədbirlər planlaşdırılır, həm də Putinə qarşı etiraz aksiyaları təşkil edilir. Axras xəbər verir ki, bu iddia ilə Politikam saytı çıxış edib. Saytın mənbəsi hakimiyyətin fərqli nümayəndələrinin Putinə qarşı etirazlarda iştirak edəcək gəncləri əlaqələndirdiyini bildirib. Aksiyalara Gürcüstandan da müxtəlif şəxslərin cəlb ediləcəyi vurğulanıb. Media aktivistlərinin Putinə qarşı fəaliyyətlərini parlamentin mənim addımım blokundan olan deputat Ovans Ovansiyanın, Gürcüstandan etirazçıların cəlbini Mülki Müqavilə Partiyasının üzvü Arsen Xaratyanın koordinasiya etdiyini yazıb. Aksiyalarda həmçinin Sasna Çirer Partiyasının da nümayəndələrinin iştirak edəcəyi qeyd edilib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.